Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Mən müəllim hazırlıq mərkəzinin Azərbaycan dili müəllimi Aybəniz İmanzadə. Müəllimlər, bugün sizə MHM nəşrlərinin Azərbaycan dili mətnlər toplusundan 3-cü test tapşırığının izahını sizlərə təqdim edəcəm. Xatırladım ki, dərslərimizə qeydiyyat davam edir və sizlər 077-322-79-53 nömrələri ilə əlaqə saxlayaraq dərslərimizdən yararlana bilərsiniz. İndi isə gəlin vaxt itirmədən 3-cü test tapşırığının izahı ilə yaxından tanış olaq. Gəlin görək, test tapşırığında bizdən nə istəyir? Test tapşırığında müəllimlər bizdən tələb edir ki, mətnin məzmunu əsasında cədvəldən bütün uyğun fikirləri müəyyən edin. Mətnin məzmunu deyirsə, təbii ki, mətnin içərisində söhbət nədən gedir, hansı məsələlərə toxunub, bunları bilməyimiz bizdən tələb olunur. Gəlin ilk öncə mətnimizi birlikdə oxuyaq. Son zamanlarda qoca və izdihamlı şəhərin dar, qaranlıq və dolaşıq küçələrində uca boy, uzun qol, üz gözünü tük basmış, qaşqabaqlı, əli ağaclı, ayağı çarıqlı bir kəndlinin səkidən səkiyə addımladığını görənlər çox idi. Kənardan gəldiyi, nabələd adam olduğu, nə iş üçünsə qapılar gəzməyə məcbur bir müsafir olduğu ilk baxışda məlum idi. Güman gəldiyinə o əl boyda bir kağız göstərir, ünvan soruşur, dərdini demək istəyir. Baş əyib yoluna davam edirdi. Yorulsa da, taqətdən düşsə də, yağışa, küləyə baxmadan küçələrə adımlayırdı. Bu misafirin kim olduğunu oxucular yaxşı bilirlər. Kənddə ümidi üzülən ağarza, bununla üçüncü dəfə idi ki, şəhər küçələrində gəzə-gəzə badamlığın haqqını araya müdafiə edən adam axtarırdı. Mətnimizdə müəllimlər tanış olduq. Gəlin keçək variantımıza. Deməli, deyir mütləq doğru və mütləq yanlış. Mütləq doğru odur ki, yəni doğru olduğunu mətndən təsdiqləyən cümlələr var. Yanlış da həmçinin onun yanlış olduğunu. Uyğunluğu deyirsəm, deməli doğru olan yerdə doğru fikir olmalıdır, yanlış olan yerdə 100% yanlış olan fikir olmalıdır. Gəlin oxuyaq. Bir də, altından xətt çəkilmiş hissədə portreti verilmiş insanın nə üçün şəhərin küçələri gəzməsi? İkinci abzasda məlum olur. Altına xətt çəkilmiş hissəyə yaxınlaşıram. Portret burada sözlə təsvir olunubdur. Uca boy, uzun qol, üz gözünü tük basmış, qaş qabaqlı, əli ağaclı, ayağı çarıqlı bir kəndli. Artıq biz bunu beynimizdə, yəni sözlər vasitəsilə beynimizdə canlandıra bildik. Deməli, həqiqətən də bunun xarici görkəmi bu altına xətt çəkilmiş sözlərdə var. Yaxşı, bəs gəlin görək ikinci hissədə deyir ki, şəhərin küçələrini nə üçün gəzməsi isə ikinci abzasda məlum olur. Həqiqətən də müəllimlər, ikinci abzası biz oxuduqdan görürük ki, deyir ki, ağarza bununla üçüncü dəfə idi ki, şəhər küçələrində gəzə-gəzə badamlığının haqqını müdafiə edən adam axtarırdı. Deməli, küçələri gəzmə səbəbini həqiqətən də biz ikinci abzasda bizlərə məlum olur. Deməli, birinci fikrim doğrudur. Gəlin keçək ikinci fikirə. Ağarıza kəndli idi və şəhərdə cəmi 2 dəfə olmuşdur. Ağarıza kəndli idi, bəli. Amma şəhərdə, deməli, bax burada, birincidə deyir ki, kənardan gəldiyi bəlli olan, deməli, sonra deyir ki, baxın, şəhərdən, kənardan gəldiyi, nabələd adam olduğu, nə iş üçünsə qapılar gəzməyə məcbur edilən bir misafir olduğu ilk baxışdan bilinirdi. Və burada ikinci abzasda isə kənddə ümidi izilən ağarıza bununla üçüncü dəfə idi ki, şəhər küçələrində gəzə-gəzə badamlığın haqqını müdafiə edən adam axtarır. Görsünüz, o artıq 2 dəfə deyildi. Ona görə 2 yanlışdır. Biz bunu doğru yerdə götürə bilmərik. 2 getdi. Gəlirəm üçüncü fikirə. Üçüncü fikir diqqət yetirsəniz, mütləq yanlışın altında yazılıbdır. Nə deyir? Haqqında danışılan kəndli oxumaq və yazmaq bacarığına malik deyildi. Biz bu barədə fikri hardan əldə edirik? Baxın, mətnin birinci abzasında deyir ki, güman gəldiyinə o əl boyda bir kağız göstərir, ünvan soruşur, dərdini demək istəyir, baş əyib yoluna davam edirdi. Deməli, həqiqətən də onun belə deyək də, oxumaq, yazmaq bacarığı yox idi. Deməli,
bunu yanlış yerdə yazıbdır, amma bu doğrudur. Ona görə biz 3-ü də götürə bilmərik. Bizə yanlış yerdə yanlış fikir lazımdır. Gəlirəm 4-də. Arızanın hərəkətlərindən qətiyyət deməli, göz çarpmır. Qətiyyət nədir? Qətiyyət əminlik, yəni bütün çətinliklərə, maniyələrə baxmayaraq öz fikrindən, amalından, məramından dönməmək deməkdir. Yaxşı, bəs gəlin görək bu varmı? Deyir, burada qətiyyət gözə çarpmır. Yəni, o qətiyyətli deyil, əmin deyil. Amma biz mətnə göz gəzdirdikdə, nəzər yetirdikdə, biz burada belə bir fikir görürük. Birinci abzasın sonuncu cümləsi. Yorulsa da, taqətdən düşsə də, yağışa, küləyə baxmadan küçələri addımlayırdı. Gördünüz? Deməli, bu adam nə qədər qarşısına maniyə olsa da, öz fikrindən dönməyib, qətiyyətli idi. Düzdürmü? Amma bunu gətirib, necə yazıblar? Arızanın hərəkətlərində qətiyyət gözə çarpmır. Sən demə qətiyyət var imiş. Bəs o mütləq yanlış yerində yazılıbdır. Bəli, həqiqətən də yanlışdır. Ona görə də 3-cü test tapşırığımızın cavabı D variantı 1-ci və 4-cü olacaqdır. Belə müəllimlər, bugünkü mətn izahımız bu qədər. Növbəti izahlardan görüşənədək.